ən çox mahnını tapan da neyir? O qabı aparır evinə. Şəkilə uyğun olur mahnı. Həmin mahnının içində o sözlər ki var. Onlar ki var. Onların şəkili gələcək şəkillərə baxıb mahnını tapacaqsınız. Əsas milli mahnılarda. Bəli, bəli, milli mahnılar. Bizim xarici mahnılar başa düşürük görürəm. Michael Jackson adını. Yox, yox, yox. Mikrofon yanınızda bax, sizin hamınızın səsiniz var, oxuya bilirsiniz. Kim tapdı oxusun. Gəlsin şəkil. Səsləndir. Aha, dedi. Düzü, oxuyam mənim mahnını. Oxu da. Yaxam oxusun. Yadımdan heç olmasa hündürdən deyir. Bir də üzr istəyirəm. Mən tapdım da mahnı. Xal mənə yazıldı. Sən yazıldı. Bəli, bu yazıldı. Amma çalış. Sən də Nigar xanımı verəcəm mənə. Yox, yox. Kim udu o da aparır. Ey, yoxdur, hey, də verərsən. Növbəti. Tutamadım doyunca. Tut yemədim doyunca. Ancaq meyvələr. Ağzında ağız var. Hamam kisəsi. Adam harda düzələr? Bəli. Ölgələr. Hamamın içində. Hamamın içində. İçində və çölündə. Mən tapdım, kisəni mən tapdım, hamamı sən tapdım. O kisəyə də mən öt kisəsini oxşatdım. Hesab neçədir? Bir, bir, bir. Hər yə bir, bir. Yox, mən də iki. İki. Qayıtın altına. Qayışını yaptım sandılar, cingil diyə, cingil diyə. Qayışını yaptım sandılar, cingil diyə, cingil diyə. Gəlsin oğlan adamı dəksəliyə, dəksəliyə. Gəlsin oğlan adamı dəksəliyə. Ama Nigar buradan daha tez kışkırdı. Sen de yana kadar. Nigar kışkırdı. Nigar xanıma yazdım. Valla o şasa göre ben gayet şimdi tez kışkırdı. Olma. Aha. Gəmi gələndə verər fitin. Ay, say canay. İki. Sağ ol, iki. Oxuya. Oxuya. Şey de var, gəmi ilə gedirim. Yok, yok. Sen gəl. Sen gəl. Gəmi gələndə verər fitin. Gəmi gələndə verər fitin. Sizə belə yar, yar, ay ölməm öləm, belə yar, belə, belə yar, yar. Bu gecə gələm, sizə yar, sizə belə yar, yar. Əşəfə, buraxın, buraxın. Baxaq. Saçlarına gündüzün. Hayda, mən olum. Gək, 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 gək. Qaçıra şeylərdən. Gündüzün. Mənim gülüm gündüzüm, sənsiz mən necə dözüm, bilmirəm özüm. Saçlarına gündüzüm,
benim gülüm gündüzüm. Sensiz ben nice gözüm, bilmirem özüm. Bu da mənim. Etdi. Maral qaçarda usta. Yo yo yo. Ceyranım ay. Maral da yaxşı. Maral da. Maral, maral, maral. Növbəti şəkil. Bunu mən tapacağım. Dəvə sövmüş ələbdir o dəqiqə. Mahnı şey. Deyən, deyən, deyən. Mamazi şey dör bu. Ərəb. Dəvə, dəvələ. Variant yoxdur. Ərəb, dəvə. Aha, aha. Ayı da bilirdim. Bu şey də, deyən, səhralı dəvə. Kör ərəbin mahnısı. Oysa. İki. Nakış Məndən başqa safaran olsa o yolda qırılacaq. Ya, ya. Hörmət olaraq mən... Bir xanım var. Burada qalqızı gedirəm. Dağlarda çiçək, ay gül abatın. Dağlarda çiçək, ay gül abatın. Dağlarda çiçək, ay gül abatın. Hamıdan göçək, ay gül abatın. Doldur verişək, ay gül abatın. Dağlarda çiçək, ay gül abatın. Doldur verişək, ay gül abatın. Hamıdan göçək, ay gölə batın, hey. Əla, üç mahnımız qalıb, diqqətdə oluruq. Aha. Ürək bölünüb. Kimiz də bir ürək. Aa, Ceyhun. Nə tərəkdə o? Kimiz də bir ürək var. Kimiz də... İkimiz də bir ürək var. Yarı səndə, yarı məndə, yarı kimdə. Sevgi dolu bir ürəcı, budak səndə, məndə, yarı səndə. Şey bitir göy üzündə, bir məna var hər sözündə. Bir buludu üzündə, yarı səndə, yarı məndə. Bir buludun göy üzündə, yarı səndə, yarı məndə. Ən sevdiyim mahnılardan biri. Gəlsin. İstəkanım sağ, yox. Dəsmal. Aha. Dəsmal, runka. Piyalə. Piyalə. Belə mahnı var ya, piyalə. Piyalələr irəftədir. Piyalə. Dəsmalla mahnı var da. Dəsmal dəvə qoynunda mı? Yox, o dəvə dəvə bu, dəvədən əl çəkdi. Dəsmal. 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 Bir. Bəlkə də dəsmal. Yox. Onun ən məşhur piyalə növbəti bəddədir. Amma əsas dəsmaldır. Deyir ki, biri ki gedir ha. Yolları... Yo, yo, bir iki gedir ha. Sən də istəyirsən, gedəsən. Valla bütün günü toyda desin. Yox, he. Gəl. Yo, yo, bir dəqiqə, bir dəqiqə. Deməsin, mən onları tapışmışam. Deyəm üçün aparçı mən görürəm, xayiş edirəm. Bax, sən gedirsən, hə, sən gedirsən. Dəsmalı qoy, ged, nə bilim. Yo, yo, mən də deyirəm ki, məni də apar.
şey diyor, yeri yerim. Ay sağ ol. Aparman. Piyale nöbeti bende. Geri yerim ben de geldim. Ben kabul ettim yerim. Geç sen geç. Geri yerim ben de geldim yalınca. Dersmal ile apar beni yanınca. Geri yerim ben de geldim yalınca. Dersmal ile apar beni yanınca. Ağaç olaydım, yolda duraydım. Sen gelen yola gölge salaydım. Ağaç olaydım, yolda duraydım. Sen gelen yola gölge salaydım. Çok sağ olun. Ben yani... üç ila geçtim. Çabuk gördünüz. O biri baş budu. Sabah budu. Hele ben de gülmemiştim. Sonuncu, en ahırıncı. İlkin o da bu da ama ustada. Bakak da, evet, göreyim. Evet. Bunu ben tapacağım. Aha. Geçin. Bunu ben tapacağım. Üzüm göz. Aha. Göz mü? Üzüm göz. Üzüm göz bir şey. Yok, o da öyle. Üzüm bağı. Eylemeyelim. Hayır söylem, bir evden demeyeyim. Kurban ol. Böyle olarak. Gözleri. Yok, yok, yok. Üzüm. Üzüm ayağını aldım. En çok sevdiğim üzüm balı, gözüm düşer salkımın. Yok, o değil. Yok. Diyan. Gözümün şanı. Yok, yok. Şanı. Yok, yok, yok. Şanlı söhbəti yok. Elim üzümden aldı. Ama eline çıksan. Üzümden, üzüm. Yok. Orada şekilçi var. Gözüm onu da çıksan, iki tane söz var, uygun gelir. Diyor ki... Deyir ki... Üzüm, göz. Bağa girdim izimə. Yo, o da değil. Üzümə. Yo, yo, o da değil. Ben kabı götürüm, gedim sonra özleri həlli bir yerdə. Bunu da tapsa, laf yaxşı gedərdi. Əslində, de. Göz. Göz, üzüm. Üzümlə göz. Bax, ben deyirəm. Ya. Aha. İki. Bağa girdim izime, dikkat batıp gözüme yok. İki. İkisi de varıyor da. Yara korkuyor. Üzüm. İki. Orada neyse emi kızı söhbəti var. Ben izleyim bu yuvar emi kızı. Yok, yo, o da değil. O bu sen bizim. Daha bu kadar ne diyeyim? Bu böyük eminin kızıdır. Ayso. Ayso ay, so, bu böyük eminin kızıdır. Düz deyirsən. Zarafat zarafat düz deyirsən. İki əmi kızının birinde gözü var. Ay sağ ol. Bağımda üzüm qala od. Üzüm. Ne var? Ne var? Çok. Ya gözüm kaldı, gözüm kaldı. Her zaman düştü. Nicar. Okuya. Benim. Bağımda üzüm kaldı, üzüm kaldı. Yemede gözüm kaldı, gözüm kaldı. İki əmi kızının. İki əmi kızının aneynim, aneynim. Birinde gözüm kaldı aneynim, aneynim. Ay bravo, bəli, iyi ki. Kalbı götür git. Çok, xarş edelim, karıbkasını da verim. Sonra elə bilər, oğurram şamanı. Allah. Hava hoşuna olsun. Ama... Özsündə görürsən də, brendin də görürsən. Ama həyatı nəzərə alarsın. Məncə, karıbkanı qoy yanıma. Qap qalsın, karıbkanı qoy yerə. Apar sat. Apar sat. Karıbkanı qoy yerə. Gedəndə karıbkasına... Evi apar bu klo var. Çox yarışlar. Bir yer olan həmişə sən otursan. Klo çikidə var. O da zəhmətim zahmətlə. Ay, sağ.